Şirvan şəhərində nəqliyyat vasitəsinə çox xəbərlə səs siqnalı quraşdıraraq idarə edən sürücü saxlanılıb. Daxili İşlər Nazirliyi mətbuat xidmətindən verilən məlumata görə, Yol Patrulxidmətinin əməkdaşları tərəfindən Sabirabad rayon sakini Fərhad Xəlilov idarə etdiyi Toyota Prado markalı avtomobillə saxlanılıb. Bu zaman sürücü polis əməkdaşlarına müqavimət göstərərək ərazidən uzaqlaşmağa çalışıb, lakin onun bu cəhdinin qarşısı şöbə əməkdaşları tərəfindən alınıb. Maşına keçirilən baxış zamanı isə əlavə qurğu hesab edilən çox havasızlı səss siqnal aşkarlanıb. Sürücü Xəlilov hərəsində Dövlət Yol Polisinin əməkdaşları tərəfindən inzibati qaydada protokol tərtib olunaraq baxılması üçün Şirvan şəhər məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə həmin şəxs 15 sutka inzibati qaydada həbs edilib.